Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışını Əsmər Vəlisoyun təqdimatında izləyirsiniz. Dünya gündəmində nələr var? Türkiyədə PKK tərəfdarları ixtişaşlar törədib polislə qarşı durma baş verib. Bu və ya digər xəbərlərin təfərrüatı anonslardan dərhal sonra. Fransa bölgədə gərginlik yaratmaq istəyir. Rəsmi Bakı Paris'in ittihamlarına cavab verdi. Türkiyədə PKK tərəfdarları küçələrə axışıb, ixtişaşlar törətdi, polis hərəkətə keçdi, saxlanılanlar var. İranda casusluqda günahlandırılan qadın Azərbaycana da xəyanət etdi. 31 yaşlı Validə Yusifova hakim qarşısına çıxacaq. İndi isə təfərrüatı ilə Fransa bölgədə gərginlik yaratmaq üçün əlindən gələn edir. Bu ölkənin hökumət nümayəndələri bütün tribunalardan Azərbaycana qarşı əsassız ittihamlar irəli sürürlər. Növbəti belə iddialar Fransanın Avropa və Xarici İşlər Naziri Stefan Sejourné tərəfindən səsləndirilib. Amma rəsmi Bakı bu ittihamları cavabsız qoymayıb. Aprelin 2-sində Fransanın Avropa və Xarici İşlər Naziri Stefan Sejourné'nin Parisdə Amerika Birləşmiş Ştatları Dövlət Katibi ilə birgə mətbuat konferansı zamanı Azərbaycana qarşı səsləndirdiyi əsassız iddialar növbəti dəfə Fransanın bölgədə açıq-aşkar gərginlik yaratmaq və sülh prosesinə mane olmaq səylərinin bariz nümunəsidir. Bu barədə Xarici İşlər Nazirinin mətbuat katibi Ayxan Acızadə səsləndirilən iddialara dair şərhində bildirib. Qeyd olunub ki, Azərbaycan ərazilərini 30 ilə yaxın müddətdə işğal altında saxlayan, 1 milyona yaxın azərbaycanlını öz doğma torpaqlarından didərgin salan, kütləvi qırğınlar və insanlıq əleyhinə cinayətlər törədən Ermənistanın Fransa tərəfindən sülhpərvər ölkə kimi təqdim edilməsi bu ölkənin həm vasitəçiliyi dövründə, həm də 44 günlük vətən müharibəsindən sonra yürütdüyü siyasətin nə qədər saxta olduğunu nümayiş etdirir. Nazirlikdən bildirilib ki, Ermənistanın geniş şəkildə silahlanmasını həyata keçirən, bölgədə militarizmi təşviq edən Fransa tərəfinin Azərbaycanı aqressiv ritorikada təqsirləndirməsi qəbul edilməzdir. Azərbaycanın COP29-a ev sahibliyi kimi məsul vəzifəni yerinə yetirdiyi bir dönəmdə ölkənin imicinə xələl gətirmək məqsədi güdən və sədriyimizi hədəf alan bu kimi çağırışlardan çəkinilməsinin Fransa və dünyamız üçün daha faydalı olacağını hesab edirik. Məhz Fransa kimi ölkələrin son 30 ildə Ermənistanın təcavüzünü ört-basdır edən siyasətinin heç bir fayda vermədiyi hər kəsə aydın olmalıdır. Bununla Fransa tərəfi anlamalıdır ki, onun tərəfindən həyata keçirilən bu kimi destruktiv fəaliyyətə nə qədər ki son qoyulmayıb, bu, həm Fransanın zərər görmüş imicinə, həm də hər vəclə müdafiə etdiyi Ermənistana xeyir verməyəcək. Bəyanatda deyilir. Ermənistan bəlkə də indi anlamağa başlayıb ki, ona dəstək mövzularında Amerika Birləşmiş Ştatları olan yerdə Paris yoxdur və yaxud əksinə Paris olan yerdə Vaşinqton. Elə ayın 5-nə planlaşdırılan görüşün tərkibi də bunu deməyə əsas yaradır. Məsələnin başqa tərəfi isə odur ki, Fransa öz planlarına okeanın o tərəfindən olan sözdə müttəfiq saydığı dövləti qarışdırmaq istəmir. Çünki onların pozuculuq, ara qarışdırmaq planları nəinki Birləşmiş Ştatlar heç İrəvanın da xeyrinə deyil. Aprelin 5-də Brüsseldə Ermənistanın baş naziri Nikol Paşinyanın, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen ilə görüşü gözlənilir. Paşinyanla görüşdə əsas diqqət çəkən şəxs Blinkendir. Von der Leyen dövlət başçısı deyil, sadəcə bir qurumun rəhbəridir və onun Ermənistana gözlədiyi hərbi yardımı etməsi mümkün deyil. Buna görə də İrəvan ümidini NATO-da əsas söz sahibi olan Amerika Birləşmiş Ştatlarına bağlayıb. Bəs Fransa? Axı onların arasında çox isti, özləri demiş, bacılıq münasibətləri var idi. İndi Paşinyan Fransanı Amerika Birləşmiş Ştatlarına dəyişir. Məgər Ermənistan rəhbərliyi bilmirmi ki, Fransanın indiki rəhbərliyi Amerika Birləşmiş Ştatlarının təsir dairəsindən kənar, yeni müstəqil qərb modeli yaratmaq istəyir. Buna görə də Parislə Vaşinqtonun arasında soyuq küləklər əsir. Bir müddət öncə Emmanuel Macron Avropanın xüsusi ordusunun yaradılmasını təklif etmişdi. Ancaq bu təklif Avropa dövlətləri tərəfindən qəbul edilmədi. Amerika Birləşmiş Ştatlarından gələn kəskin reaksiya bunun qarşısını aldı. Macron Ermənistanın qərbə inteqrasiyası yolunda əsas vasitəçi olmaq istəyirdi. Fransa liderinin bu məsələdə necə canfəşanlıq etdiyi heç kəsin diqqətindən yayınmırdı. Macron o qədər qeyri-ciddi hərəkət edirdi ki, bu Paşinyanı belə başqa qapıya yönəltdi. Ermənistanla bağlı hər gün qəribə açıqlamalar verib özlərinin papadan daha çox katolik olduğunu sübut etməyə çalışan Fransa rəhbərliyi məlum görüş gündəmə gəldikdən sonra sükuta qərq olub. Yelisey sarayında sakitlikdir.
Görəsən Fransa Brüsseldə Amerika Birləşmiş Ştatları ilə flörtə çıxacaq bacısının xəyanətini bağışlaya biləcəkmi? Niyə də bağışlamasın? Axı Macronun erməni sevgisinin arxasında nəyin dayandığı yaxşı məlumdur. Fransa rəhbərliyini maraqlandıran sadəcə Avropadakı zəngin ermənilərin pullarıdır. Hazırda Macron prezidentliyinin sonuncu dövrünü yaşayır. Qanunlara görə o bir də namizəd ola bilməz. Buna görə də öz gələcəyini düşünməlidir. Zamanında özünə gün ağlamalıdır. Şübhəsiz ki, Macron Yelisey sarayını tərk etdikdən sonra da bu pullu qapıdan əl çəkməyəcək. Ermənilər haqqında yenə nağıl kitablar yazacaq. Necə ki, indi həmin işi NATO-nun keçmiş baş katibi Andres Fogh Rasmussen edir. Axı bu fransız gəncin Danimarkalı qocadan nəyə əskikdir? Niyə o erməniləri soya bilir bu yox? Ermənistan isə daha ciddi müttəfiq axtarışındadır. Paşinyanın okeanın o tayına boylanmasının səbəbi də budur. Ermənistanın baş naziri yaxşı başa düşür ki, bu il Amerika Birləşmiş Ştatlarında seçkilidir. Yenə onlardan istifadə etmək istəyəcəklər. Davam edirik. Dünya milyarderlərinin növbəti reytingi məlum olub. Forbes nəşrinin açıqladığı siyahıda Ermənistandan bir nəfərin adı yer alıb. O, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan separatçı Ruben Vardanyandı. Forbes nəşri dünya milyarderlərinin növbəti reytingini açıqlayıb. Siyahıya Ermənistandan yalnız bir nəfər, separatçı Ruben Vardanyanın adı daxil edilib. Hazırda onun sərvəti 1,1 milyard dollar qiymətləndirilir. Siyahıda 2545-ci yeri tutan Vardanyanın ötən il ərzində sərvətinin azaldığı qeyd edilib. Xatırladaq ki, Ruben Vardanyan hazırda Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında saxlanılır və aparılan cinayət işi üzrə öz məhkəməsini gözləyir. Bu arada Dövlət Təhlükəsizlik Xidməti Azərbaycanda dövlətə xəyanətdə ittiham olunan qadını saxlayıb. Onun barəsində ibtidai istintaq tamamlanıb, toplanmış materiallar baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Dövlətə xəyanətə görə saxlanılan Azərbaycan vətəndaşı Validə Yusufova barədə Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsi tərəfindən toplanmış materiallar Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Ona qarşı cinayət məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə ittiham irəli sürülüb. Xatırladaq ki, Validə Yusufova bundan əvvəl İranda bir il həbsdə olub. O, 2023-cü ilin yanvarında Türkiyədən İrana getdikdən sonra İran Təhlükəsizlik Xidməti əməkdaşları tərəfindən həbs edilib və uzun müddət evin həbsxanasında saxlanılıb. 2023-cü ilin iyunun 16-sında isə həbsxanadan İranın Astara təcridxanasına köçürülüb. 31 yaşlı Validə Yusufova həbs olunan zaman sənədlərin tam olmamasından ittiham olunub. Bu ittiham sonradan müstəntiqlər tərəfindən dəyişdirilərək narkotik ittihamı ilə əvəz olunub. Bir müddət sonra isə Tehran İnqilab Məhkəməsində Validə Yusufovun işi üzrə məhkəmə iclası keçirilib. Narkotiklə bağlı ittiham onun üzərindən götürülüb və qadın bu dəfə casusluqda günahlandırılıb. Validə Yusufova 2023-cü ilin iyulun 27-sində azad edilib. Həmin gün İran İslam Respublikasının ədliyyə məmurları onu Azərbaycan sərhədçilərinə təhvil verib. Türkiyədə PKK tərəfdarları küçələrə axışıb, nəticədə polislə toqquşmalar baş verib. İxtişaşlar ölkənin bir neçə bölgəsində qeydə alınıb, bu barədə sosial şəbəkələrdə də görüntülər yayılıb. Türkiyənin Van bölgəsində PKK terror təşkilatı tərəfdarları ilə polislər arasında toqquşma baş verib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdən məlum olur ki, PKK tərəfdarları küçələrdə tonqallar qalıyıb, barikadalar qurublar. Onlar həmçinin marketləri qarət etməyə başlayıblar. Şəhərə giriş və çıxış bağlanıb. Həmçinin Adana, Batman, Hakkari'də də bənzər görüntülər qeydə alınıb. İstanbulun bəzi məhəllələrində də PKK tərəfdarları küçələrə çıxıb. Hadisə yerinə polis maşınları gəlib. Baş verən ixtişaşlarla bağlı Türkiyənin Daxili İşlər Naziri də məlumat yayıb. Ali Yerlikaya'nın verdiyi məlumata görə PKK-ya dəstək göstərmək üçün küçələrə axışanlar saxlanılıb. Türkiyənin əsasən şərqində və cənub-şərqi Anadoluda PKK terror təşkilatına dəstək məqsədi ilə küçələrə axışan, polisə müqavimət göstərən şəxslər saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya X hesabında paylaşım edib. O, icazəsiz aksiya keçirən, separatçı terror təşkilatına yönəlik dəstəkləyici şüarlar səsləndirən, təhlükəsizlik qüvvələrinə daşla hücum edən və xəbərdarlıqlara baxmayaraq polisə müqavimət göstərən 89 nəfərin saxlanıldığını bildirib.
Rusya Prezidenti Vladimir Putin, Daxili İşlər Nazirinin kollegial iclasında çıxışı zamanı bir sıra məqamlara toxunub. Dövlət başçısı Krokus City Hall'da baş veren terror aktından da danışıb, silahlı hücumla bağlı xəbərdarlıq edən Vladimir Putin terroru sifariş edənlərin mütləq tapılacağını açıqlayıb. Krokus City Hall'da baş veren terror aktını sifariş edenler mütləq tapılacak. Bunu Rusya Prezidenti Vladimir Putin Daxili İşler Nazirliyinin kollegiya iclasında çıxışı zamanı deyib. O bildirib ki, zəncirin bütün halqalarını tamamlamaq və terror aktından son faydalananları müəyyən etmək vacibdir. Terror aktının baş verdiği bu böyük obyektə görə məsuliyyət daşıyan hüquq mühafizə orqanlarının nəzarət xidmətləri və kommersiya təşkilatları hər tərəfli yoxlanılacaq. Moskva vilayətindəki terror aktı ilə bağlı vəziyyətin təhlili son dərəcə obyektiv və peşəkar olmalıdır. Fövqəladə hallara qarşı hazırlıq artırılmalıdır. Ölkədəki ictimai yerlər diqqətlə qorunmalıdır. Çünki bu hadisə bizə çox baha başa gəldi. Terror aktı ölkə daxilində nifaq salmaq üçün törədilib və bu qəbul edilməzdir. Onu sifariş edənlər Rusiyanı parçalamaq istəyirdilər. Xatırladaq ki, martın 22-sində Moskva vilayətinin Krasnogorsk şəhərində Krokus City Hall konsert zalında terror aktı törədilib. Atəş açaraq binaya daxil olan silahlı şəxslər məkanı yandırdıqdan sonra hadisə yerindən qaçıblar. Son məlumata görə azı 144 nəfər həlak olub, 550-dən çox insan yaralanıb. 95 nəfər itkin düşmüş sayılır. Tayvanda baş veren 7,5 magnitudalı zəlzələ nəticəsində ölənlər və yaralananlar var. Bu barədə Tayvanın yanğın söndürmə xidməti məlumat yayıb. Yeraltı təkanlar Bakı vaxtı ilə saat 03:58-də qeyd alınıb və bütün Tayvanda hiss olunub. Yerli seismoloqların məlumatına görə zəlzələnin episentri Hualian şəhərindən 25 km cənub-şərqdə Sakit Okeanda. Zəlzələ ocağı isə 15,5 km dərinlikdə yerləşib. Bildirilib ki, bu son 25 ildə Tayvanda baş verən ən güclü zəlzələdir. Təbii fəlakət səbəbindən digər ölkələrdə tsunami təhlükəsi elan olunub. Xocavənd rayonunun Cəmiyyət kəndində yol nəqliyyat hadisəsinin baş verməsi barədə məlumat vermişdi. Fəhlələri daşıyan mikroavtobusun aşması nəticəsində 5 nəfər xəsarət alıb, həmin şəxslərin son vəziyyəti açıqlanıb. Axşam saatlarında Xocavənd ərazisində keçirilmiş avtoqazadan sonra 5 vətəndaşımız bizə müraciət edib. Bunlardan biri kişi, dördü qadın olaraq da qiymətləndirilib və hər bir xəstə üzərində bədənin çox sayılı yaraları, kəsilmiş, deşilmiş yaralar aşkarlanıb. Birincili cərrahi işləmədən keçib xəstələr və ilkin müayinələr icra olunub. Hazırda xəstələrə ilkin yardım göstərilib, hər birisinin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Hazırda həyati təhlükələri yoxdur. Sumqayıtda az yaşlı qızını öldürməkdə şübhəli bilinən ata barədə qərar verilib. Məhkəmə bununla bağlı qapalı iclas keçirib. Hakim Zaur Hacıyevin sədriyi ilə keçirilən prosesdə Yeşil Ahmet Turan barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Sumqayıtda az yaşlı övladını dənizdə boğaraq öldürməkdə şübhəli bilinən Yeşil Ahmet Turan barəsində həbs qəti imkan tədbiri seçilib. Qərar Sumqayıt Şəhər Məhkəməsində hakim Zaur Hacıyevin sədrliyi ilə keçirilən qapalı prosesdə verilib. İbtidai istintaq dövründə Yeşil Ahmet Turan barəsində 4 aylıq həbs qəti imkan tədbirinin seçilməsi Sumqayıt Şəhər Prokurorluğunun təqdiməti əsasında həyata keçirilib. Xatırladaq ki, martın 31-də Sumqayıt Şəhər ərazisində dəniz sahilində uşaq meytinin aşkar edilməsi barədə polisə məlumat daxil olub. Baş prokurorluğun məlumatına görə araşdırmalar nəticəsində 1984-cü il təvəllüdlü Yeşil Ahmet Turanın Sumqayıt şəhəri Zeynalabidin Tağıyev qəsəbəsi ərazisində az yaşlı övladını suda boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Yeşil Ahmet Turan prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam edir. Müzik
Ve sonda bugüne gözlenilen hava şəraiti açıklanıp, Milli Hidrometeorologiya Xidməti bu barədə məlumat yayıp, bildirilib ki, ölkə ərazisində əsasən yağmursuz hava şəraiti gözlənilir. Aprelin 3-də Bakıda Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Mülayim cənub küləyi əsəcək. Havanın maksimal temperaturu 14-19 dərəcə isti olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti gözlənilir. Gecə və səhər saatlarında bəzi yerlərdə duman olacaq. Havanın maksimal temperaturu Aran rayonlarında 19-24 dərəcə isti, dağlıq ərazilərdə isə 10-15 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom'da 10-cu, Sitinet'de 18-ci, Connectivity'de 2-ci, KTV'de analog yayımda, 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Aile TV'de isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus'da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb, bizi izləməyə davam edin saat 12-də. Təkrar görüşənə deyik.